Etibarlı mənbələrdən daxil olan məlumatlara əsasən son günlərdə Ermənistan silahlı qüvvələrinin aktiv şəkildə Qarabağdakı Rusiya sülh məramlılarının məsuliyyəti zonasına yerləşdirilməsi həyata keçirilir. Bu barədə Kalibr layihəsinin YouTube səhifəsində yayımlanan növbəti sürətdə bildirilir. Məlumata əsasən Ermənistan 12 KAMAZ, 3 Ural və digər yük maşınları ilə şəxsi heyəti qeyd olunan ərazilərə daşıyır. Bununla yanaşı mülki geyimli hərbiçilərin minik avtomobillərində Qarabağa yerləşdirilməsi də həyata keçirilir deyə video materialda qeyd olunur. Daha ətraflı Kalibrın sürətində.